Bayağıdan elə mən həkimlərə sual verirəm və cavablandırırıq. Burada belə bir SMS-imiz də var ki, salam Fikrət müəllim, mənim 5 ildir ki, ötküsəmi çıxarıblar, məndə tez-tez köp əmələ gəlir, xahiş edirəm bir çarə deyin. Çox sağ olun. Mən istəyərdim ki, Ulduz xanım, buna bir aydınlıq gətirəsiniz niyə görə? Burada çoxdur ötküsəsi çıxarılmış adamlar, yəni belə suallar verirlər, köp olur. Yemək məsələsi. İstəyərdim bir aydınlıq gətirəsiniz, zəhmət olmasın. Yəni, təbiidir, köp olacaqdır da. Biri var, normal ötküsəsi ifraz olunur, yəni ümumiyyətlə, yağların, qidaların mənimsəlməsində, mübadiləsində iştirak edir. Amma ötküsəsi olmadıqda, müəyyən qədər çətinlik, ötküsəsi olmadıqda daha doğrusu, yəni çətinlik əmələ gəlir. Ona görə mütləq ötküsəsi çıxarılan insanlar pəhrizə ciddi fikir verməlidirlər ki, yəni qidalarını, ümumiyyətlə, yağsız qidalardan istifadə olsun, hansı ki, onların həzmində çətinlik çəkməsin, çox acı, duzlu, istiotlu qidalardan istifadə etməsin. Müəyyən qədər özlərini gözləməlidirlər. Yəni, arxain olmasınlar ki, ötküsəsi çıxarılıb, bundan sonra hər şeyi yiyə bilərlər. Baş əmələ gəlməyəcək və bu nə istəsə yiyəcək. Hə, ona görə bundan qaçmaq lazımdır və ümumiyyətlə, onlara məsləhət görərdim ki, 3 aydan bir, 4 aydan bir hərdən bitki müalicələrindən istifadə etsinlər. Yəni, o həzmə normallaşdırmaq üçün, asanlaşdırmaq üçün. Belə bitkilərdən elə ümumiyyətlə, yarpızdan qidalarında istifadə etsinlər, boyma dərən bitkisindən, qaraqınıq bitkisindən, bunların dəmləmələrindən istifadə etsinlər. Mən istəyərdim, siz bu eliksirdən istifadə edə bilər bu? Əlbəttə edə bilər. Niyə görə deyirəm? Çünki bu qaraciyər üçün ən gözəl vasitələrdən biridir. Bəli, eliksirin tərkibində elə istifadə olunan petraq biz bitkisinin şirəsindən demişdik. Ümumiyyətlə, çox gözəldir. İstər ötküsəsində daşı olan xəstələr, istər ötküsəsi çıxarılan xəstələr, qaraciyərində problem olan xəstələr mübadiləni normallaşdırır. Yəni, bundan istifadə edə bilərlər. Bundan başqa bunun tərkibində başqa qaraciyər qoruyucu, ümumiyyətlə, iltihabı götürən bitkilər də var. Yəni, ona görə bunlardan gündə 3 dəfə yarım stəkan qəbul edə bilərlər. Heç olmasa ayda 1-2 litr bundan istifadə etsənlər, 3 ay dalbadal çox yaxşı effekt ala bilərlər. Bu termik istehsaldır da, yəni burada dəmləmə şəklində bu hazırlanır, yoxsa sıxılma da var burada? Burada həm təbii şirə də var, yəni mən demişdim, bəli, 3 bitkinin şirəsi var, təbii pitraq bitkisinin, zəncirotu bitkisinin, elə zəncirotu bitkisi də ötküsəsi çıxarılandan sonra çox yaxşı təsir göstərir həmin insanlara, həzmə kömək edir. Bir də ənginarın ekstraktı var. Çox möcüzəlidir, eliksirdir. Bəli, çox yaxşıdır. Yəni, propolisdən də istifadə olunub. Yəni, bundan ümumiyyətlə və başqa bitkilərinin dəmləmələrindən də. Yəni, dəmləmə adi şəraitdə deyil, biraz başqa cür dəmləmələrdir. İstifadə olunub. Ona görə yaxşı nəticə verir. Həm qaraciyər, ötküsəsi, mədaltı vəz, ümumiyyətlə, maddələr mübadiləsi pozulan insanlara çox qəşək nəticə verir, həm də arıqlama verir, yəni bədəndə təmizləyici xüsusiyyətə malikdir. Təşəkkür edirəm. Yalçın müəllim, əlavəniz varsa, buyuruz. Yəni, ötküsəsi xarici olmuş insanlar gündə bir dəfə hepatiyyat çayından bir filtr bağlama dəmləyib içsələr, yəni onlara açılırlar, köp və s. aradan qalxacaq. Çox sağ olun. Bir sual da verəcəm sizə, sırf bunu sizə verirəm. Salam, mənim qızımın 12 yaşı var, yaddaşı çox güclüdür, amma ağlı, hərəkətləri 2-3 yaşında uşaq kimidir. Nə məsləhət edərdiniz? Mən istəyərdim elə bunu konkret. İstəyirsiniz 200-də cavab verin, istəyirsiniz ki, konkret nədir? Məsləhət odur ki, psixologla məsləhətlərsinə. Bu, bəzi hallarda tərbiyyədən asılı olaraq, yəni uşaq çox əzizlənir, çox kövrək olur. Bəzi hallarda bununla bağlı olur, bəzi hallarda isə bu xəstəlik halı olur. Ona görə psixologla məsləhətləşməklər lazımdır. Çox sağ olun. Burada bir SMS-də var. Xahiş edirəm, alo ilə babasil xəstəliyini necə müalicə etmək olar? Aloe ilə, dünən biz aloe verilişdə gətirmişdik, göstərdik, aloe-nun hansı növündən istifadə olunur. Və Ulduz xanım, istifadə etmək olar əlbəttə. Aloe-dan məlhəmlər hazırlayanda həmin məlhəmlərin tərkibində aloe da qoymaq olar. Məlhəmləri də biz keçən dəfə göstərmişdik. Xüsusən də yarasağaldıcı kimi. Bəli, yarasağaldıcıdır. Onu elə şirə şəklində azca su ilə qarışdırıb, 20 qramlıq şpirislə də, yəni, düz bağırsağa yer etmək olar. İmalə, mikroimalə şəkildə. Mikroimalə, bağırsaq təmizləndikdən sonra eyni zamanda elə təbii şirəsindən tutaq bir xorək qaşığı hər hansı bir bitki yağı ilə qarışdırıb və yaxud hər hansı bir qaspiyidir, bir məlhəm əsasına, lanalindir, məsələn, bunlarla qarışdırıb elə mas kimi şam da hazırlamaq olar. Kakao yağından məsələn qarışdırıb şam hazırlamaq olar və onun yenə şamlar şəkildə içəri ötürmək olar. Təşəkkür edirəm, çox sağ olun. Burada babası ilə bağlı
çoxlu suallar var. Hər dəfə də yazırlar ki, və bir insan da burada yazıb ki, mən bilirəm onun müalicəsini. Yəni, indi çalışarıq biz gələn verilişimizdə, indi alınmır, hal-hazırda alınmır, biz onu qoşa bilmirik. Hal-hazırda gələn verilişimizdə onu da qoşarıq, qoy o da fikrini desin ki, babası ilə necə müalicə edə bilmək olar. Amma əslində qalanda kartofun, biz demişik, kartofun şamından istifadə, kartofu şam kimi axşam istifadə eləmək olar, sonra paxla kolu bitkisindən istifadə eləmək olur babasıl xəstəliyində. Yalçın müəllim, siz niyə qoşulmursunuz söhbətə? Paçabalı da istifadə olunur. Ümumiyyətlə, vasitələr çoxdur. Mən niyə qoyur, Herbaflora şirkətinin bir ümumiyyətlə, növünün və ağırlıq dərəcəsindən asılı olaraq malcələr təyin olunur. Yəni, babasil əleyhinə yığıntıdan istifadə edə bilərlər. Babasil əleyhinə yığıntı, yəni həmin düyünlərdə olan iltihab prosesi aradan qaldırır və ağrıların azalmasına səbəb olur. Təşəkkür edirəm. Mən istəyirəm bir telefonu qəbul eləyək, sonra söhbətimi, SMS-lərimiz çoxdur. İstəyirəm ki, insanlar yəni suallar veriblər, suallar çoxdur. Ümumiyyətlə, fikirətməm, biz mart nömrəsindən SMS-ləri yenə də cavablandıracaq. Hal-hazırda gələn SMS-lərin bəli bir çoxun mart ayına hazırlayırıq, orada cavablandırılacaq. Təşəkkür edirəm, çox sağ olun. Çünki bizim veriliş boyu cavablandırmağımıza baxmayaraq, bəzən olur ki, bəzi suallar qalır. O təkrar sualları isə siz çalışarsınız ki, Herbaflora orijinalı. Belə bir məlhəm var, biz hazırlamışıq da babasil əleyhinə. Düzdür, mən burada alo şirəsindən istifadə etməmişəm. Aha. Təbii şirə olaraq mən dəmirovtun şirəsindən istifadə etmişəm. Dəmirovtun şirəsi də. Onu belə tutun, zəhmət olmasa göstərin kameraya. Dəmirovtun şirəsi də çox yaxşı təsir göstərir babasil düyünlərinin ərinməsindən. Əla göstərir. Daxilədə qəbul etmək yaxşıdır. Yəni, təbii şirəsindən bu məlhəmin tərkibində var. Biz, yadırzadır, biz çox zaman deyirik ki, paliplərdə, bağırsaq paliplərində dəmirovtun şirəsi. Bəli, çünki babasil düyünlərində bəzən elə düyün formasında olur, bəzən elə həmin yerdə çatlar da olur, düz bağırsağın çatlar da olur. Burada dəmirovtu şirəsi və yarasağaldıcı başqa bitkilər var. Məsələn, bundan əgər kimdə iridirsə, elə 3 qutu alıb dalbadal istifadə etdikdə tam sağalma ola bilər. O zaman mən Bənövşə Yaşıl Aptekin nömrəsini bir də xatırladırım və Ulduz xanımın da nömrəsi oradadır. Xahiş edirəm, məndən soruşmayın ki, Ulduz xanımın nömrəsi haradadır. Demək, Ulduz xanım oturur Bənövşə Yaşıl Aptekində və fitoterapevt kimi o, xalq təbabəti üsulları ilə müalicəni gözəl bilir və o hazırladığı dərman preparatları və reseptlər də Bənövşə Yaşıl Aptekindədir. Ona görə də 492-29-53 nömrəsinə zəng vursaz və yaxud da ki, 492-23-46 nömrəsinə zəng vursaz, o zaman həm Bənövşə Yaşıl Aptekinin nömrəsini, həm də Bənövşənin tərkibində olan fitoklubun nömrəsinə zəng vurmuş olarsınız. Əgər getmək istəyirsinizsə, demək, içəri şəhərdə neft şirkəti ilə üzbəüz olan, ala qapıdan daxil olan kimi içəri şəhərə elə orada Bənövşə Yaşıl Aptekin yerləşir. Ulduz xanım da hər gün oradadır. Buyurun, yaxınlaşın. Mənə tez-tez burada SMS-lər göndərirsiniz ki, Ulduz xanımın nömrəsini, Ulduz xanımın özünü necə görək, Ulduz xanımı orada görə bilərsiniz. Buyurunuz, görün. Alo. Alo. Bəli. Salam, əleyküm əssalam. Həkimləri də salamlayıram. Çox sağ olun. Mənim sizə sualım, həkim, mənim mədəm ağrıyır. Bəli. Başqa heç nə? Yəni, ağrıyır, bir müayinə olunmamısınız? Xeyr, mən getirib müayinə olmuşam, mənə köp deyiblər. Axı, köp diyağınız deyil. Bilmirəm, elə dedilər köpdür. Yəni, köpə görə ağrıyır. Yaxşı, oldu, təşəkkür edirəm, çox sağ olun. Daha bir telefonumuz varsa qəbul eləyək. Alo. Alo. Bəli. Salam, əleyküm. Əleyküm, əssalam. Qonaqlarımızı salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun, insanlarımızı maarifləndirirsiniz. Allah sizə ömür can sağlığı verir. Çox sağ olun. Borcumuz buyur. Keçək məsələyə. Deməli, mənim ödümdə daş var. Aha. 1,5, çox kiçik ölçüdədir. Aha. O serroza çevirə bilərmi? Daş serroza çevirməsi. Bəli, mən qorxuzur biraz. Aha, oldu. Hə, o nəyinə siz salmaq mümkün. Təşəkkür edirəm, çox sağ olun sual üçün, hər iki sualı. Yalçın müəllim, başlayaq sizdən. Demək, birinci, diaqnozu köpdür. Yəni, siz özü də qeyd elədiniz ki, köp diaqnozu deyil. Yəni, köp hər hansı bir xəstəliyin və yaxud da prosesin, düz yeməyib, prosesin əlamətidir. Əgər bu mütəmadi narahat edirsə, deməli, burada hansısa narahatçı faktor var. Yəni, ilkin olaraq analiz olunmalıdır, axtarıb tapılmalıdır səbəbi. Yəni, eroziya varmı, yoxsa xora var və yaxud da iltihab proses var. Yəni, bu aşkar olunandan sonra
lazım müalicə almalıdır. Və mədə ağrılarında ümumiyyətlə tiastamin, əslində tiastamin çayı həm eroziyalarda, həm hiperasit qastritlərdə, eyni zamanda mədə və 12 barmaq bağırsağın xoruq xəstələrində istifadə olunur və gündə 3 dəfə yeməkdən yarım saat əvvəl dəmlənib içilməlidir tiastamin çayı. Bu o həm bu prosesdə həm köp aradan qalxmış olur, eyni zamanda paralel olaraq yaşıyıt çayından ya da tiyaxanın çayından istifadə edə bilər. Yəni, ikinci sualla bağlı onu demək istəyirəm ki, o 1,5 santimetr dedi, yoxsa millimetr? 1,5 santimetr. Millimetr olsa şübhəsiz ki, düşərdi. Santimetr. 1,5 santimetr. Yəni, bu da bitkilərlə müalicə olunan bir növündən asıl olaraq müalicə olunan. Deyir ki, sirroza çevirər, çevirməz. Əgər o uzun müddət davam edirsə, sözsüz ki, yəni, öd durğununun olması və qaraciyərdə bütün mübadilə prosesindən pozulmasının uzun müddətli olursa, qaraciyərdə gələcəkdə təbii ki, siroz da gətirib çıxara bilər. Amma müalicə olunmalıdır. Yəni, bunun əks mənası odur ki, həm də çıxarmaya da bilər. Yəni belədir, həm çıxara bilər, həm də çıxarmaya bilər. Yəni, bu insan həm qorxun, həm də qorxmayın. Birinci növbədə çalışın ki, müalicə eləyir. Qorxun ki, müalicə elə bilərsiniz. Ulduz xan, buyuruz. Yəni, və onun müalicəsinə bir... Köpə görə ilə adicə nanə çayı içsin, yəni heç nəyə ziyanı yoxdur, amma mütləq müayinə olsun, səbəb aşkarlansın, sonra müalicəsi yaxşı olar. Qaldı ki, öd daşı da, əgər bir dənə daşdırsa, yəni onu yoxlamaq lazımdır. Əriyən daşdırsa, bitkilərlə əritmək olar, amma ehtiyatda olsun və narahat olmasın. Hələ bir dənə narahat olmasın. Kisə dolu olanda artıq cərrahlı olur. Burada hansı bitkilərdən istifadə eləmək olar, məsələn? Elə adicə itburunun köklərindən, məsələn, bir müddət qaynatsın itburunun köklərindən qəbul etsin. Sonra biz demişdik, toyuğun ödü, toyuğun pətənəyin içəri dərisi, o dərini çıxartmaq lazımdır. Yuyub qurudursan, toz salına salırsan, gündə bir dəfə bir çay qaşığı qəbul edirsən, bir 20 gün müddətində. Sonra qara turp yaxşıdır, daş əridici xüsusiyyətə malikdir. Çuğundurun özü daş əridici xüsusiyyətə malikdir. Kök şirəsi daşı əritmək qabiliyyətinə malikdir. Yəni, bunlardan vaxtdaşırıq, gəh ondan, gəh bundan belə istifadə edə bilər. Günəbaxanın kökləri yaxşıdır. Bu da müəyyən daşları əridir. İstifadə edə bilər, yəni nəticəyə baxa bilər. Sadəcə olub bilinməlidir ki, hansı daşdır, hansı növ daşdır, ona görə buna görə. Öddə bilinmir, aşkar olunmur, olunsa yaxşıdır. Bəzən yaxşı mütəxəssis ultrasəs müayinəsi zamanı, yəni daşın çox parlaq olduğunu və yaxud olmadığını deyəndə biz bilə bilirik ki, bu əriyən daşdır, əriməyən daşdır. Yəni çox parlaq olduqda əriməyən daşlar sırasına aiddir. Çox sağ olun, təşəkkür edirəm. Bizim SMS-lərimizin içində demək, bir qurdla bağlı bir neçə SMS var. Yazır ki, salam, 20 yaşım var, məndə qurd var. Ürəyim bulanır, ağzımdan su gəlir, dərman qəbul etmişəm, amma heç bir faydası yoxdur. Nə edə bilərəm? Yəni, insanların çoxusu bu qurdla bağlı biz çox danışırıq və nəticə itibarilə bir balaca yenə də hələ nəsə çatmır ki, yəni, bir götürürlər, bir dərmanı qəbul edirlər. Risk o da çox böyük dərmandır. Belə. Deyirlər ki, hə, mən elədim, keçmədi. Amma əslində burada böyük bir əməliyyat aparmaq lazımdır. Yəni, böyük bir prosedur lazımdır. Buyuruz. Qurd xəstələrinin əslində sağalması, müalicəsi mümkündür. Əslində, burada ən böyük problem odur ki, təkrarı yoluxmalar. Reinvaziya çox olur. Və təkrarı yoluxmaların qarşısını alması ilk növbədə gigiyenik vasitələrdən mütləq qaydada əməl olunmalıdır. Yəni, qidalanmamışdan əvvəl əllər yuyulmalıdır mütləq qaydada, eyni zamanda alt paltarlar iç tərəfdən ütülənməlidir, xüsusən yəni, uşaqlarda bu rəyat olunmalıdır. Ondan əlavə bitkilərdən, yəni acı yovşandan istifadə oluna bilər, dağ tərxunu, acı yovşan, balqabaq toxumu, bunların hər birindən ayrı-ayrılıqda eyni zamanda bir yerdə qatıb istifadə edilmək mümkündür. Və yaxud da teazol çayından istifadə edə bilərlər gündə 3 dəfə. Teazol çayı bir çox qurd xəstələrinin aradan qaldırır və təkrarı yoluxmanın qarşısını əgər özü qoruyacaqsa və bu insanda qurd xəstələrinə yoluxma ehtimalı yoxdur. Təşəkkür edirəm. Bütün hallarda müalicə vasitələri ilə bərabər, yəni hansı bir müalicəni aparmaqdan asılı olmayaraq, stimula edici və immun sistemini artıran məhsullardan istifadə eləmək lazım. Məsələn, hal-hazırda bədən zəifləməsi, qış dövrüdür müəyyən vitaminlərin qəbul olunması. O zaman mən məsləhət görürəm ki, enoantdan istifadə edəsiniz. Enoant çox gözəl antioksidantdır, bədənin müqavimətini artırır. Xüsusən də hamiləlik dövründə qadınlar üçün qəbul olunmasına icazə var.
Həmçinin də onkoloji xəstəliklərin qarşısını almaqda ən gözəl vasitələrdən biridir. İşimik xəstəliklərin də qarşısını alacaq bir müalicə vasitəsidir. Enoant demək olar ki, qara üzümün toxumlarından alır, polifenollardan ibarət bir antioksidantdır. Bunun insan orqanizmində təsiri haqqında dünyanın ən məşhur akademikləri rəy veriblər və burada gördüyünüz kimi neçə sərgilərdə qızıl medallara layiq görülüb, qızıl medal və gümüş medallara layiq görülüb. Dünyada bunun qiyməti çox bahadır. Azərbaycana da çox məhdud miqdarda artıq gətirilir enoant. Və bu enoant hal-hazırda isə Herbaflora şirkətinin fitoklublarına da verilib. Yəni, həmən distribütör ki var ki, enoantı Azərbaycana gətirir, o artıq fitoklublara da enoantdan qoyub. Odur ki, enoant məhsulunun əldə eləmək istəyirsinizsə, demək, Herbaflora şirkətinin elə fitoklublarına müraciət eləyə bilərsiniz. Bundan başqa, əgər məlumat almaq istəyirsinizsə, 3w.enoant.info saytına girərək məlumat ala bilərsiniz və telefonu xatırladıram 050-221-94-43, 055-233-20-00 və 012-511-84-21 nömrəsinə zəng vurmaqla da siz enoant haqqında məlumat ala bilərsiniz. Bir daha xatırladıram, enoant çox güclü antioksidantdır, bədəndə olan bədənin müqavimətini artırır, işimik xəstəliklərin qarşısını alır. Təkcə bu faktı demək kifayətdir ki, dünyada demək, fransızlar qədər ən az işimik xəstəliyinə tutulan adam yoxdur. Yəni, onlar cəmisi 100 minə 30-35 nəfər işimik xəstəliyinə tutulur. Bunu nəzərə alaraq araşdırma aparılmış və qırmızı çaxırın müsbət təsirini alimlər kəşf ediblər. Amma sonradan məlum olur ki, qırmızı çaxır deyil, qırmızı çaxırın tərkibində olan qara üzümün toxumlarıdır. Qara üzümün toxumlarında olan polifenollar insan orqanizminə antioksidant olaraq çox güclü təsir göstərir. Buna görə də enoant işimiya xəstəliyinin qan dövranı, immun sistemi, streslərdə, yaddaşsızlıqda, beyin qan dövranı pozğunluqlarında ən gözəl vasitələrdən biridir. Enoantı alın və müalicə olunun. O, dərman deyil, qida əlavəsidir. Gündə qidaya ilə yemək yiyən kimi bir neçə qaşıq, tutaq ki, bir çay qaşığı, iki çay qaşığı daxilə qəbul etməklə müalicə edə bilərsiniz. Onkoloji xəstəliklərdə isə əvəzi olmayan bir müalicə vasitəsidir. Mirə əziz tamaşaçılar, bizim telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Vaxtımızın darığını nəzərə alaraq bir telefonu da qəbul edeyim. Alo. Alo, salam. Salam. Mən sizin pediatra müraciət eləmək istəyirdim. Qızın 13 yaşı var, dəsmalsız gəzmir, yay qış elə burnundan axır. Həkimə getmişik, uşaq həkimi deyib ki, bu qripdir, amma mənə elə gəlir ki, qripdir. Bu qrip görsən ki, başqa fəsadlar... Yox, qrip yay qış elə ola bilməz ki, qrip müəyyən bir dövrdə ola bilir. Məsələn, bu pastayanı burnundan axır, elə bir burun tutulur, dərman tökür, burun açılır. Bir dəqiqə, sizə bir sual verim. Burnunda axıntılar irinli, çirklidir, yoxsa göy rəngi? Rəngi sarımtıl. Sarımtıldır. Sonra bu haymur pazuqlarını, sonra front pazuqlarını yoxlatdırmışsınız, yəni bir rengin elətdirmişsiniz. Xeyr eləməmişəm. Yalçın müəllim, sualınız var? Xeyr. Təşəkkür edirəm, çox sağ olun. Buyurun. Çox sağ olun. Siz sual sizə ünvanlandı, buyuruz cavablandırız, vaxtımız azdır. Bu, bəzi hallarda rinitlə bağlı olur, bəzi hallarda haymor boşluğunda, yəni haymor boşluğunda olan iltihab proseslə bağlı ola bilər ki, buradan da irinli ifrazatın axması mümkün olur. Bəzi hallarda da alın ciblərində, yəni frontit deyilir elmi dildə, alın ciblərində olan iltihab proseslərdə irinli ifrazatın olması mümkündür. Amma bu, müayinə olunmalıdır, haymor boşluğunun iltihabıdır, alın ciblərdir və yaxud da burun boşluğunun iltihabıdır. Yəni, bunun səbəbi aşkar olunmalıdır. Amma müalicə olaraq, ümumiyyətli istifadə antibakterial tərkibli bitkilərdən istifadə edə bilər. Əgər frontit və yaxud da haymorit varsa, mütləq qədər antibiotiklər istifadə olunmalıdır burada. Və yaxşı olar ki, oradan yaxma əkilsin və antibiotika həssaslığı təyin olunandan sonra istifadə olunsun. Eyni zamanda inqaliyasiya şəkilində T-asep çayının dəmləməsini inqaliyasiya eləyə bilər. Sonra balqabaq
pişirməsinin buxarından istifadə edə bilər. Bir də immunitet artmalıdır və immunitet çayından istifadə edə bilər ki, immuniteti yüksək olsun. Amma bu kompleks müalicə tələb edən bir problemdir. Eyni zamanda buruna aktiv çoban yastığı gülün bahar çiçəyinin dəmlənməsinin burun boşluğuna da qəbul edib iltihabı prosesin aradan qalxmasına kömək ola bilər. Təşəkkür edirəm. Çox sağ olun. Təəssüflər olsun ki, bizim vaxtımız burada sona çatdı. Mən istəyərə bir burada bir suallarımızdan qaldı. İstəyirdim Ulduz xanım onlara da cavab versin, amma eyb yox. Sabahları biz yenə görüşəcəyik. Elə bax bu məkanda bu zaman biz görüşəcəyik.